vətəndaşların böyük bir hissəsini əhatə edən və ən çox da az təminatlı ailələrin hüquqları ilə bağlı önəmli bir proqramlardan biri də ünvanlı sosial yardım proqramıdır. Çünki bu proqram çox belə deyək ki, genişdir, əhatəlidir və bölgələrdə yaşayan, şəhərdə yaşayan vətəndaşların belə deyək ki, rifahının yaxşılaşdırılması üçün hazırda ölkədə 50 mindən çox ailəyə tətbiq olunur. Birinci buna baxaq ki, bu fikir hardan gəlir və bunun fəlsəfəsi nədir? Bizdə konstitusiyaya görə Azərbaycan sosial dövlətdir və buna uyğun olaraq da sosial öhdəlikləri var və bu sosial öhdəliklər ölkə və hökumətin üzərinə bir çox belə deyək ki, icra edilməli olan proqramlar qoyur. Və burada məsəl üçün aclığın azaldılması, yəni yoxsulluğun azaldılması və digər belə deyək ki, buna oxşar məqsədləri var. Və bu məqsədlərə uyğun olaraq da proqramlar həyata keçirilir. Ünvanlı sosial yardımda belə deyək ki, əsas məqsəd budur ki, ehtiyac meyarına, kimlərin ki, ehtiyac meyarından gəlirləri aşağıdadır, onların gəlirlərini ehtiyac meyarına çatdırmaqdır. Yəni bunun əsas məqsədi budur. Ehtiyac meyarı bəs onda sual oluna bilər ki, nədir? Ehtiyac meyarı odur ki, vətəndaşın, yəni Nazirlər Komitetinin qəbul etdiyi bir siyahı var və o siyahıda qeyd olunan ərzaqlar var və yaxud da ki, orada geyimlər var və onların məzmununu hesablayıb bir ehtiyac meyarı çıxarırlar və bu hər il Milli Məclis tərəfindən təsdiqlənir. İndi bu əlbəttə ki, bir sualdır ki, indi burada təsdiq olunan ehtiyac meyarı nə qədər ölkə reallığına uyğundur? 246 manatın minimum əmək haqqı ilə belə deyək ki, müqayisədə, yəni 350 manatla müqayisədə mən də fikirləşirəm ki, bunun hesablanması cəmiyyətə daha belə deyək ki, açıq formada bildirilməlidir ki, bu necə hesablanır. Çünki bununla bağlı çox ciddi suallar var. Ancaq yenə də bu hesablanan ehtiyac meyarı bir ailədəki gəlirlərə uyğun olaraq ailənin gəliri ilə bərabər hesablanır. Misal üçün, belə bir rahat olsun deyə misal verək. Bir ailədə əgər 2 uşaq var və birinin 2, birinin 3 yaşı var və ailənin gəliri misal üçün 600 manatdırsa, yəni ailənin ümumi, yəni say fərqini vururuq həmin o 246 manata və oradan çıxan məbləğdən ailənin gəlirini çıxırıq. Ortada nə qalırsa, onu artıq belə deyək ki, bu ünvanlı sosial yardım proqramı ilə vətəndaşlara ödənilməlidir. Və əslində elə adından da göründüyü kimi bu ünvanlı proqram bir çox bunun belə deyək ki, əslində limitləri var. Yəni bütün vətəndaşlara və yaxud da ki, bütün gəliri olan şəxslərə bu şamil edilmir. Burada əlbəttə ki, belə deyək də o gəlirdən aşağı almaq məsələsi var. Ümumiyyətlə şəxsin 2-dən çox evinin olmaması şərti var və digər belə bir çox limitlər də var və nəticə etibarilə bu gəlib çıxır 50 mindən çox vətəndaşa. İkinci, amma bu ünvanlı sosial yardımla bağlı əslində bizim də qarşılaşdığımız praktikada bir çox problemlər çıxır ortaya. Bunları belə sıra ilə sıralasaq, birinci yerdə mən deyərdim ki, nəqliyyat vasitəsi. Nəqliyyat vasitəsi odur ki, yəni qanunda belə bir belə deyək ki, qeyd var ki, əgər şəxsi nəqliyyat vasitəsi varsa, həmin şəxslərin ünvanlı sosial yardım alması mümkün deyil, yəni nəqliyyat vasitəsi varsa. Bu daha çox belə deyək ki, misal üçün deyək, əgər şəxs taksi sürücüsü işləyirsə və onun istifadəsində nəqliyyat vasitəsi varsa, həmin şəxsə belə deyək ki, bu ödəniş verilməyəcək ki, sənin istifadəndə nəqliyyat vasitəsi var. Amma məsələyə bir tərəfdən də baxsaq, axı həmin nəqliyyat vasitəsi onun bir işinin bir parçasıdır həm də. Onun elə işi budur ki, onun nəqliyyat vasitəsi ilə müəyyən bir ödəniş əldə eləsin. Mən fikirləşirəm ki, bu baxımından elə problemli məsələdən birincisi budur. Yəni nəqliyyat vasitəsi və ona görə nazirlik tərəfindən vətəndaşlara verilən imtinalar. Burada indi bir haşiyə də çıxım ki, yəni əlilliyi olan şəxslərə verilən reabilitasiya vasitələri orada əlbəttə ki, nəzərə alınmır. Ancaq digər bütün belə deyək ki, nəqliyyat vasitələri nəzərə alınır. Bu da mən düşünürəm ki, xüsusən
son vaxtlarda bu taksilərlə bağlı yeni qanunvericiliyin qüvvəyə minəcək olması və buradakı limitləmələr artıq vətəndaşların belə deyək ki, yəni taksi sürücülərinin bu proqrama əlçatımlığını daha da labüd eləyəcəkdir. O baxımından da yəni bu problemin özü məncə əlavə bir baxılmalıdır və buradakı belə deyək ki, bunun əhatə dairəsi daha da genişləndirilə bilər əslində və genişləndirilməlidir ki, taksi sürücüləri və sair də bundan faydalansınlar. İkinci ən ciddi məsələlərdən biri də pay torpağı ilə bağlıdır. Necə? Bu yəni Azərbaycanda torpaq islahatı, yəni müstəqillikdən sonra torpaq islahatı və vətəndaşlara verilən bu torpaqlar, yəni bunun əsas məqsədi o idi ki, vətəndaşlar bu torpaqlardan istifadə edəcək, gəlir əldə edəcək, əkin, biçin və s. Yəni kənd təsərrüfatı təyinatı daha çox. Amma praktikada bu oldu ki, xüsusən neft gəlirləri və s. yəni vətəndaşların bölgələrdən şəhərə axını gücləndi. Və bu axın nəticəsində belə deyək də, bizdə kənd təsərrüfatı ilə məşğul olan bəlkə də fəal əhali sayında bir azalma müşahidə olundu. Amma təbii ki, bu pay torpaqlarının sənədlərinin olmaması, bunların konkret sərhədinin və miqyasının olmaması və məsələn bir çox vətəndaş bəlkə də heç onun pay torpağının konkret harda olduğunu və ya da harda start aldığını heç onun məlumatı yoxdur. Bu baxımından da xüsusən biz gördük ki, pandemiya dövründə bu nə qədər önəmli bir məsələdir. Çünki pandemiya dövründə vətəndaşlar müraciət etdilər ki, bu ödəniş alsınlar, amma onlara imtina gəldi ki, sizin adınızda torpaq var. Amma heç onlar bununla bağlı heç məlumatları yox idi. Bir digər məsələ bununla bağlı vətəndaşların gəlirləri ilə bağlıdır. Misal üçün minimum əmək haqqı biz qeyd edirik də 350 manat. Amma vətəndaşın özünün, yəni faktiki olaraq net aldığı gəlir 350 manat olmur axı. Məsəl üçün vətəndaşın orada vergilər, DSMF, işsizlikdən sığorta, icbari tibbi sığorta və digər ödənişlər çıxıldıqdan sonra vətəndaş burada bir ödəniş alır. Amma onun ünvanı sosial yardıma müraciət edərkən onun hesablama qaydası orada aldığı, yəni gross maaşa görə hesablanır. Və bunun özü də artıq çox ciddi bir fərq belə deyək ki, yaradır. Yəni oradakı 50-60 manatlıq bir fərq və yaxud da ki, biraz çox vətəndaşın birbaşa ünvanlı sosial yardım alarkən onun gəlirinin azalmasına, yəni o ödənişi alanda onun azalmasına çıxardır. Bunun özü də bir digər problemdir. Bundan əlavə bir də mən əsas bir problemlə qeyd edeyim ki, inzibati orqanların, yəni məsələn nazirliklərin və s. bu məsələdə qərar verərkən məhkəmə qərarlarını hər dəfə nəzərə almaması. Misal üçün məhkəmə bir dəfə qərar verir ki, yəni bir ailədəki kommunal hesablanarkən onu yəni hər bir şəxsin özünə uyğun hesablayın. Tutalım ki, bizdə hazırda problemdir ki, bir ailədə vətəndaşlar anası, atası ilə birgə yaşayırlar və burada kommunal birgədir və ona görə də bu kommunallar hesablanarkən bu birgə bir vəsait kimi hesablanır. Və əgər qanuna görə də hesablanmış kommunal xərci qanunda bildirilmiş miqdardan çox olarsa, həmin şəxsə imtina verilir. Yəni bunu nazirlik vətəndaşlara bildirir ki, siz gedin bu kommunallara ayırın, misal üçün ana, ata və s. bir olsun, yəni bir sayğacı olsun və ödəniş versin, həmin ailədə bir versin. Amma Ali Məhkəmənin bununla bağlı da qərarları var ki, tutalım ki, kommunallar hər bir şəxsin özünə uyğun hesablanmalıdır. Amma çox təəssüf ki, inzibati orqanlar bu məhkəmələrin verdikləri qərarları bir çox hallarda hər bir işə uyğun fikirləşirlər. Yəni vahid bir məhkəmə təcrübəsi ki, bu məhkəmə bu məsələ ilə bağlı konkret qərarı budur və biz bundan sonra bu qərara uyğun hərəkət eləyəcəyik. Belə bir şey yoxdur. Hətta bununla bağlı Ali Məhkəmə özü də açıqlama vermişdi ki, inzibati orqanlar buna riayət eləməlidir. Amma çox təəssüf ki, bu da problemlərdən biridir. Ümumi olaraq mən belə fikirləşirəm ki, ən belə deyək ki, ümdə, yəni ən əsas məsələ vətəndaşların, yəni bu problemlərdən əlavə, bu qeyd edilmiş problemlərdən əlavə vətəndaşların bir maariflənmə və yaxud da ki, bu sistemin necə həyata keçirdiyini onlara izah etməyin özü də çox vacib bir məsələdir. Çünki
belə deyək də, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin indiyə qədər vətəndaşların fikrində bir nazirlik obrazı var və bu nazirlik obrazı, yəni onlar belə fikirləşir ki, burada müəyyən bir əlbəttə korrupsiya var, rüşvət var və sair hallar var. Və indinin özündə də və ona görə də artıq bu sistem onlayn qaydadadır. Yəni ünvanlı sosial yardıma müraciət onlayn qaydadır. Vətəndaş girir, təmsilçi ərizəsi alır, sistemə öz məlumatlarını daxil edir və nəticələri gözləyir. Vətəndaşlar, yəni həmin bu ünvanlı sosial yardıma müraciət edərkən, onların xüsusən həssas əhali qrupuna mənsub olan əhalinin, onların belə deyək, İKT bacarıqlarının az olması və bu sistemlə bağlı məlumatlılığın vətəndaşlarda az olması ona gətirib çıxardır ki, vətəndaşlar öz ərazilərində, rayonlarında belə deyək ki, şəxslər ortaya çıxır ki, onların əvəzindən müraciətlər edirlər. Və bu müraciətlərdə heç də onlar belə deyək ki, məsul şəxs olmadığı üçün də öz bildikləri kimi, öz bildikləri formada, bəzən vətəndaşların adından, amma onlarda olmayan bir məlumatı ora qeyd edirlər və bunun da nəticəsində vətəndaşlar imtina alırlar. Və bunun özü də məncə çox ciddi bir məsələdir ki, vətəndaşların maarifləndirilməsi həm birbaşa nazirliyin, həm ümumiyyətlə dövlət qurumlarının, vətəndaş cəmiyyətinin, müxtəlif belə deyək ki, maraqlı qrupların işi olmalıdır ki, vətəndaş bu barədə məlumatlansın və özü müraciət etsin. Amma yaxşı olar ki, məsələn, sistemin özündə də bəlkə bir indi artıq eləyiblər asan imzada. Yəni açılarkən bir video belə deyək ki, görüntü olmalıdır və yəqin ki, orada artıq qarşı tərəf müəyyən etməlidir ki, həqiqətən də müraciət edən şəxs belə deyək ki, ünvanlı sosial yardıma iddialı olan şəxsdirmi? Bu məncə sualın özü də qoyulmalıdır və bununla bağlı müxtəlif proqramlar olmalıdır ki, vətəndaş birbaşa müraciət etsin. Bir tərəfdən də sistemin özünün asan olması, əlçatanlığı, yəni müraciət eləyərkən orada məsəl üçün hazırda mən belə bildirim ki, bir müraciət üçün 2-3 saat vaxt sərf olunur. Bütün məlumatların belə deyək ki, də orada yazılması və s. Yəni bu asan bir prosedur deyil. Bu prosedurun özünün də bəlkə də biraz daha asanlaşması lazımdır ki, əvvəllər ümumiyyətlə daha çox idi. Son vaxtlarda bununla bağlı bir dəyişiklik olundu, amma yenə də sistem uzundur və suallar da çoxdur. Belə, yəni ümumiləşdirsək, problemlər əsasən budur ki, nəqliyyat vasitəsidir, pay torpaq, verginin belə deyək ki, hesablanmasında net və gross arasındakı fərq, sistemin özünün əlçatanlıq məsələsi var və ən sonuncu da məhkəmə qərarlarının vahid məhkəmə qərarlarının inzibati orqanlar tərəfindən tətbiqində çox ciddi problemlər var. Və bütün bu problemlər ona gətirib çıxardır ki, ünvanlı sosial yardıma müraciət edən vətəndaşların bu sistemdən faydalı formada yararlanması və ümumiyyətlə dövlətin üzərinə götürdüyü sosial dövlət nüansının praktikada bəzi hallarda əksik belə deyək ki, tətbiq olunmasına gətirib çıxardır. Amma ümumilikdə ünvanlı sosial yardım proqramı mən fikirləşirəm ki, vətəndaşlar üçün kifayət qədər önəmlidir. Çünki Azərbaycanda yəni həssas əhali qrupunun belə deyək ki, birbaşa yardım alacağı, dövlətdən ödəniş alacağı ən önəmli, ən belə deyək ki, vacib bir və say etibarilə də böyük belə bir proqramdır. Və müxtəlif belə deyək ki, bu işlə məşğul olan sosial işçilər, dövlət, maraqlı qruplar bununla bağlı daha çox əslində maarifləndirmə aparmalıdır ki, bəzən görürsən ki, yəni heç də bütün vətəndaşların bununla bağlı heç məlumatlığı yoxdur, xəbəri yoxdur, biləndə müraciət edirlər və s. Yəni bunu biraz belə anlamaq lazımdır ki, bu avtomatik bir sistem deyil. Yəni vətəndaşa məsəl üçün hər hansı bir SMS gəlmir ki, sənə ünvanlı sosial yardım verə bilərik, gəl. Vətəndaş özü müəyyənləşdirməlidir bunu. Bu bəlkə də bir sualın biri də ola bilər ki, bu sistemin avtomatikliyi, yəni avtomatik olaraq vətəndaşların təyin olunması, amma bu biraz çətin bir prosedurdur. Yəni vətəndaşlar özü müəyyənləşdirməlidir ki, aha, mənim gəlirim ehtiyac meyilliyindən aşağıdır, bu qədərdir, mənim nəqliyyat vasitəm yoxdur, 2 evim yoxdur. Yəni fikirləşir ki, aha, mən bunu ala bilərəm və ondan sonra prosedur olur. Amma birinci nə olmalıdır? Vətəndaş bunu bilməlidir. Və bu bilmək üçün də
sosial şəbəkələr, ümumiyyətlə televiziya, müxtəlif belə deyək ki, bununla bağlı maarifləndirici alətlər mütləq formada işləməlidir ki, onlar bu sistemdən faydalana bilib bu ödənişi ala bilsinlər.